Salam əziz abituriyentlər, bugün sual cümlələrinin izahına gedirəm. Diqqətli qulaq asaq, ən vacib məqamları vurğuluyuram və daha sonra isə testlər üzərində izahlara keçəcəyik. Bu səbəbdən də yaxşı-yaxşı baxın və mən qeydlər apardıqca siz də zəhmət olmasa qeydlərinizi aparın. Sual sözlər və yaxud da ki, sual cümlələr və biz buna interrogative sentences or words da deyə bilirik. Baxıraq, yadımızda saxlayırıq ki, whose, which, what kind of, how many, how much, whose, which, what kind of, how many, how much. Burada what'u da daxil edək. Lakin yanında isə hansı sözünü yazaq. Çünki yadımıza saxlayaq ki, would hansı funksiyasında yalnızca bu ardıcıllıqda gedəcəkdir. Bütün bu sual əvəzliklərindən sonra dərhal gələcəkdir mübtəda. Üstəgəl köməkçi feil. Üstəgəl mübtəda yenə. Üstəgəl əsas feil. Bax, bu ardıcıllıqla gedəcəyik. Sual əvəzi, üstəgəl mübtəda, üstəgəl köməkçi feil, üstəgəl mübtəda və üstəgəl yenidən əsas feil ardıcıllığına gedəcəyik. Example versək, bax, belədir. Köməkçi feillərimizi birinci yazda hansı köməkçi feillərimiz var? Təbii ki, to be, to do və to have. Doğrudur. Bunlar bizim köməkçi feillərimiz. To be, to do, to have. Example versəm deyirəm ki, whose book did you take? Bax, sual əvəzi, üstəgəl mübtəda, üstəgəl köməkçi feil, üstəgəl yenidən cümlədə mübtəda funksiyası və üstəgəl əsas feil. Bu ardıcıllıq sənin digərlərində də bax, bu ardıcıllıqla gedəcəyik. Yaxşımı? Sadəcə orada how many ilə how much-ı qarışdırmayaq. How many-dən sonra isim cəm, how much-dan sonra isim tək sayılmayan gəlir. Biz bunu quantiverse bölməsində dəfələrlə demişik, nam bölməsində də dəfələrlə demişik, orada çalışmayaq. Və bu birinci məqam, sənə vacib olan məqam. İnşallah ki, qeydlərimi götürdün. İndi keçirəm ikinci məqama və sənə deyirəm who, what. Təsəvvür edək ki, who, what mübtəda funksiyasındadır. Bu təqdirdə who-dan və what-dan sonra dərhal əsas feil gələcək və ya köməkçi feil gələcək. Lakin yadda saxla ki, köməkçi feil gələrkən bu köməkçi feil heç bir təqdirdə to do olmayacaqdır. Bu köməkçi feil ola bilər to be və to have. Lakin yaddan çıxartmayaq ki, gələn köməkçi feil də mütləq təkə indikasiya eləyəcəkdir, əgər indiki zamandasısa və ya keçmiş zamandasısa, yenə məsələn, əgər was-dən söhbət gedirsə, to be-dən təbii ki, was-u seçəcəyik. Əmizadan söhbət gedirsə, təbii ki, is-i seçəcəyik. To have-dən söhbət gedirsə, təbii ki, has-i seçəcəyik və yaxud da ki, has üstəgəl participle to-nu seçəcəyik və keçmiş zamanda biz birik, gələcək zamanda heç nə dəyişmir, lakin indiki zamanda dəyişir. Bax, yadımda saxlayıram ki, who və what o deməkdir. Canlını ifadə edən o, cansızı ifadə edən o mübtəda funksiyasında. Təbii ki, üçüncü şəxsin təki kimi çıxış eləyəcək cümlədə və özündən sonra əlbəttə ki, isim tələb eləməyəcəkdir heç bir təqdirdə. Ya əsas feil gələr, ya köməkçi feil. Köməkçi feildən heç bir təqdirdə to do gələ bilməz. Mübtəda funksiyasında to be, to have gələ bilər. To be gəlibsə, üçüncü şəxsin təkinə gedəcəkdir, was, were və to have gəlibsə, has və yaxud da ki, has üstəgəl participle ardıcıllığına gedəcəkdir. Bunu da unutmayaq, diqqətli olaq. Bu, bunun mübtəda funksiyası. Sonra isə gedirəm who və what'un tamamlıq funksiyasına. Yadımda saxlayıram ki, who və what cümlədə eləcə də tamamlıq funksiyasında çıxış edirlər. Lakin mən bunu necə müəyyən edeyim ki, tamamlıq funksiyasıdır?
Əsasən cümlənin sonunda sözünü gördünsə, mən qeyd etdikcə sən də qeyd edim. Mən dediklərimi də yaz. Mən hər şeyi yazmaya da bilərəm. Bir də deyirəm. Who və would cümlədə tamamlıq funksiyasına gedibdir və cümlənin sonunda sözünü əsasən onun tamamlıq olduğunu ifadə edir. Bu əsasən who'ya aiddir. Lakin bəzən wordda sözünü görməyə də bilərsən ki, tərcüməyə başqa yolun yoxdur. Tərcüməvi gücləndir. Zaten bundan sonra tərcümə sənin dil məsələndə ən vacib məqamı təşkil etməlidir. Bu təqdirdə who və worddan sonra təbii ki, to do, to be və to have bütün köməkçi feillər rahatlıqla gələcəkdir. Example versəm, bax belə gedəcəkdir. Who do you talk to? Azərbaycan dilində tərcümə edirəm. Sən kimi ilə söhbət edirsən? Bax, buradakı to, who, cümlənin sonunda to, kim ilə deməkdir. Deməli, tamamlıq funksiyasına getdi və deməli ki, özündən sonra do tələb edəcəkdir. Aydındırmı? Bax, bu məqamda çox diqqətli olmaq lazımdır. Bu məqam vacib bir məqamdır. Who-da bir əsas məqamı da gələydi qeyd eləyərdi mübtəda funksiyasında. Baxın, yaxşı. İndi qeyd eləyim. Yadımda saxlayıram ki, bax, who eləcə də cümlədə mübtəda funksiyasındadırsa. Mübtəda. Bax, burada sırf who-dan söhbət gedir, onu unutmayaq. Mübtəda funksiyasındadırsa, bu təqdirdə who-dan sonra do, does gəlməz. Düzdürmü? Mübtəda funksiyasındadırsa. Lakin doesn't gələr. Biz buna sual inkar deyirik. Example versəm deyirəm ki, who doesn't know. Yaxşımı? Bax, bu şəkildə də yadımızda saxlayaq. Bu sənin who və would-la əlaqəlidir. İndi keçirəm növbəti əsas məqama. 3 məqamdan, 3 mərhələdən ibarət idi. İlk öncədən demişdim, zaten qeyd eləmişdim. Bizdə qaldı digər bütün sual əvəzlikləri, doğrudurmu? Digər bütün sual əvəzlikləri, yəni biz bura daxil edirik where, when, why, how və ya how long və yaxud da ki, how often. When, where, why, how long, how often. Sözün düzü bunlar qaldılar və əsas sənə lazım olan da elə bunlardır. Və yaxud da ki, gəlin bir dənə də bunu da qeyd eləyək. Since when. Bu da çünki maraqlı bir məqamdır. Where, when, why, how long, how often bunlar düşürlər. Bax, bunlardan sonra, bir də whom-u da qeyd eləyək, whom-u unutduq, üzürlü sayın. Bir də whom təbii ki, bura daxildir. Bax, bunlardan sonra, bu artıq bitibdir. Bunlardan sonra dərhal köməkçi feil, üstə gəl mübtəda və üstə gəl əsas feil gələcək. Köməkçi feillərimiz to be, to do, to have da zaten qeyd elədik, bir də deyirəm burada. Sən öz qeydləri var. Bax, bu sual əvəzliklərindən sonra mütləq ki, deməli, köməkçi feil, mübtəda əsas feil gələcəkdir. Burada when-lə since when-i də tez fərqliliklərini ifadə edim. Bax, bizdə when və bir də ki, since when sual əvəzlikləri var və onların nə dərəcədə fərqləndiklərini indi özünüz görəcəksiniz. Yadımda saxlayıram ki, sual əvəzlik funksiyasında when-dən sonra present perfect gələ bilməz. Biz bunu zamanlarda zaten qeyd etmişdik. Demişdik ki, have, has, üstə gəl participle to ardıcıllığı when üçün mümkün deyildir. Lakin since when-də isə bu belə deyildir. Since when-də isə must, have, has, üstə gəl participle to ardıcıllığını görəcəksən. Since when-in özəlliyi bundan ibarətdir. Orada bir məqam var, o məqamı da vurğuluyum. Daha sonra isə keçid eləyək testlərimizə. Yadımda saxlayıram ki, bax bu how often
sual əvəzliyi və bəzən cavab istəyirlər. Bax, bu often indiki qeyri-müəyyən zamanı göstərdiyi üçün biz cavabda always, sometimes, usually, usually sözünü bir də yazaq məncə. Usually, every və every ilə əlaqəli hər bir şey. Once a week, nə bilim, once a month və ya twice a week və ya twice a month, yəni twice ilə once ilə əlaqəli nə gəlsə mümkündür. Sometimes, always, usually, seldom. Yəni indiki qeyri-müəyyən zamana aid olan zaman zərfləri have-ın cavabında yatır. Bunu da unutmayaq. Və indi məncə keçid eləyək biz testlərə. Testlər üzərində sizin üçün daha rahatdır, mən bilirəm. Başlayaq buradan. Yox, buradan başlama, o tag question idi. Başlayaq buradan. Mən burada cümlədə nöqtələrdən sonra xəbər görmüşəm və o cəmdədir. Və sizə dedim ki, cümlənin sonunda söz önü görərsənsə, bil ki, burada ya who olacaqdır, ya da what olacaqdır. Mən A variantını dərhal götürəcəm. Who were the letters written by. Bəs yaxşısa mənə deyərsən ki, bəs bayaqları sən dedin ki, who mübtəda funksiyasında özündən sonra gələn xəbəri yalnızca tək istəyəcəkdir. Necə oldu da burada xəbər gəldi, xəbərim cəm gəldi? Mən də sənə deyəcəm ki, burada mübtəda funksiyası da deyil. Bax, indi burada deyir ki, məktublar kim tərəfindən yazılıbdır? Əgər yadınızdadsa, biz məşhur növü keçəndə demişdik ki, əgər sənin obyektin, yəni mənim obyektim burada lettersdir, cəmdədirsə, who üçün gələn xəbər də cəm üçün istifadə olunacaqdır. Təbii ki, were-dən və yaxud ki, are-dan istifadə edəcəyik. Bu təqdirdə diqqətli olaq, məşhur növün sual cümlələri hissəsinə təzədən keçid edə bilərik. Doesn't like və bayaqları mən dedim ki, özündən sonra who does deyil də mübtəda funksiyasında, lakin doesn't tələb edə bilər. Who doesn't like deyə bilərəm. A variantı doğrudur. Who don't like bir də yadında saxla deyə bilməzsən, onu unutma, çünki who üçüncü şəxsin təkini ifadə edir. Təki, üçüncü şəxsin təki. Nöqtələrdən sonra xəbər görmüşəm. Why silirəm, çünki dərhal köməkçi feil gələr. Which-dən sonra dərhal isim gələr. Who-dan sonra dərhal köməkçi feil gələr. İkisini saxlayıram. What-dan da sonra əsas feil gələr. Who-dan da sonra. İndi deyir ki, onun dəvətini kim rədd etdi? Təbii ki, kim rədd edir? Nə rədd edə bilməz axı? B variantı doğru. Cümlənin sonunda söz önü görmüşəm. Ya who olacaqdır, ya what olacaqdır, what'um yoxdur. Who-nu dərhal götürürəm, heç uzatmıram. Cümlənin sonunda söz önü görmüşəm. Ya who olacaqdır, ya what olacaqdır. Yoxdur what'um, who-nu götürəcəm və salam. Bir dənə from-da diqqətli ol. Orada v-də ola bilir. Cümlənin sonu, nöqtələrdən sonra phone görmüşəm. Yəni zəng etmək mənasındadır. Biz də dedik ki, yalnız what-dan və who-dan sonra birbaşa əsas feil gələ bilər. Who-dan sonra köməkçi feil sil, who-dan sonra isim sil, why-dan sonra köməkçi feil sil, how-dan sonra köməkçi feil sil, A variantını təbii ki, doğru götür. Nöqtələrdən sonra yenə xəbər görmüşəm. Why-dan sonra köməkçi feil sil, whom-dan sonra köməkçi feil sil, how long-dan sonra köməkçi feil sil, whose-dan da sonra isim sil, A variantı təbii ki, doğru olacaqdır. Nöqtələrdən sonra xəbər görmüşəm, xəbər təkdədir. Whose-dan sonra isim sil, why-dan sonra, bir dəqiqə və which-dən də sonra isim sil. Bu isimləri siləndən sonra bu üçü arasında qalıram, çünki köməkçi feil üç üçün də mümkündür. İndi getməliyəm tərcüməyə. Deyir ki, who is responsible for cleaning the kitchen today? Deyir ki, mətbəxi təmizləməkdə bugün kim məsuliyyət daşıyır? Təbii ki, bu üz verəcəksən. Yəni digərləri sənə sadəcə tərcümə vermir. Müəyyən bir məqamdan sonra bir zəhmət tərcüməyə get. Nöqtələrdən sonra emotions görmüşəm.
Yəni isimdir. Mən bilirəm ki, hudan sonra isim heç vaxtı gəlməz. V-dən sonra köməkçi fe'l, y-dən sonra köməkçi fe'l, v-dən də sonra köməkçi fe'l, lakin what kind of-dan sonra birbaşa isim gələcək, götür. Nöqtələrdən sonra xəbərimi tək görmüşəm. Düzdür? Xəbərim təkdədirsə, who'dan sonra isim sil, köməkçi fe'l, v-dən sonra sil, v-dən sonra dərhal köməkçi fe'l sil, how much-dan sonra mütləq ki, isim gəlməlidir sayıla bilməyən təkdə. Who'dan sonra isə əsas fe'l gələcək və əsas fe'l təkdədir. Mübtəda funksiyasında who inspires the students. Deyir ki, tələbələri kim ruhlandırır. Was the painting stolen by? Cümlənin sonunda sözünü görmüşəm by. Təbii ki, sən bayaqdan əgər qeydlər aparmısansa, biləcəksən ki, cümlənin sonunda sözünü vardısa, balam, ya burada who olacaqdır, ya da ki, what olacaqdır. Heç mən bu dəqiqə o testi görmürəm və who was the painting stolen by? Rəsm əsəri kim tərəfindən uğurlandı? Dərhal mən yəni who-nu götürəcəm, heç variant da axtarmıram, ona da heç ehtiyac yoxdur sözündüsü bu dəqiqə. Of these two courses. Mən bax of-u gördüm eləmi? Yadımda saxlayıram ki, how of sözü yoxdur. Whose of ifadəsi mövcud deyil. Who of ifadəsi heç mövcud deyil. What of ifadəsi heç mövcud deyil. Of ifadəsi which-ə aiddir. Which of ifadəsi təbii ki, istifadə olunur, digərləri isə istifadə olunmur, dərhal siləcəksən. Nöqtələrdən sonra isim görmüşəm. How-dan sonra köməkçi fe'l, v-dən sonra köməkçi fe'l, y-dan sonra köməkçi fe'l, v-dən sonra dərhal köməkçi fe'l. Lakin what burada hansı funksiyasındadır? Hansı? Yəni which-i əvəz edibdir. Which-nə sinonim funksiyasına girişibdir. Bu zaman what language və ya which language deyə bilərəm rahatlıqla. Is the purpose. Nöqtələrdən sonra xəbər görmüşəm. Və yadımda saxlayıram ki, which-dən sonra dərhal isim gələcəkdir və digərlərini saxlayıram, getməliyəm tərcüməyə. Is the purpose of this new policy? Deyir ki, bu yeni siyasətin məqsədi nədir? Tərcüməyə getməliyəm. Yəni, başqa yolum yoxdur, siləcəyim tək məqam budur. Bu yeni siyasətin məqsədi nədir? Nədir? Təbii ki, vod olacaqdır. Daz görmüşəm, düzdürmü? Which-dən sonra isim sil və digərlərini saxlamaq məcburiyyətindəyim, getməliyəm yenə tərcüməyə. This word mean. Bax, burada deyir ki, why does this word mean? Mənə tərcümə verərmi? Why, niyə, nə üçün deməkdir? Və ya how does this word mean? Necə məna verir deyə bilərəmmi? Xeyr, mənə tərcümə vermir. Və ya hara məna verir deyə bilərmi? Nə məna verir deyərəm əlbəttə ki, B variantı mənə düzgün tərcümə verəcəkdir. Phone rang. Burada phone, bax, isim funksiyasındadır. H-dan sonra köməkçi fe'l, V-dən sonra köməkçi fe'l, Y-dən sonra köməkçi fe'l, Who-dan sonra isim heç vaxtı gəlməz. C variantını doğru götürəcəksən əlbəttə ki. Would benefit, yəni xeyir fayda götürmək mənasındadır. Yəni köməkçi fe'lin gəlib. Uzun sözün qısası sənin burada would-da ər ki demiş ya, keçmişə nəzərən gələcəksən. O gəlib də. Və mən baxıram, görüm mən burada nəyi silə bilərəm. Mən burada dərhal silirəm who'su, isim gəlməlidir. Çünki burada how many-ni silərəm, isim gəlməlidir burada. Who is olar və ya who has olar ki, who has would ifadəsi mövcud deyil. Bir də bunu silərəm. Who would qalar, why would qalar. Gedirəm tərcümə. Who would benefit most from training session. Deyir ki, bu training sessiyasından kim fayda götürəcəkdir? A variantı sənə tərcümə verər. Niyə, bax bu niyə şəklində tərcümə olunur? Niyə, nə üçün? Niyə fayda götürəcək? Bu nə deməkdir? Belə bir cümlə olarmı? Yenə would you do? Yəni, yenə would gəlibdir. Silə biləcəyim məqama dərhal nəzər yetirməliyəm. Və burada silə biləcəyim mecbur məqam yoxdur. Çünki hamısından sonra köməkçi fe'l gələ bilər. Getməliyəm tərcüməyə. What would you do if you lost your passport? Deyir ki, əgər pasportunu itirsəydin, nə edərdin? Tərcümə budur, yazsalam. Nöqtələrdən sonra pen görmüsən və başa düşürsən ki, who'dan sonra isim gəlməz heç vaxtı. İsim heç vaxtı gəlməz who'dan sonra. Y-dan sonra köməkçi fe'l, V-dən sonra köməkçi fe'l, H-dan sonra köməkçi fe'l. B variantını doğru götür əlbəttə ki. Do you think should be responsible? Do gəlibdir. Silə biləcəyim məqam which isim gələcək, sildim. Və digərlərini saxlamaq məcburiyyətindəyim. Çünki hamısından sonra köməkçi fe'l gələ bilər. İndi getməliyəm tərcümə. What do you think should be, who do you think should be responsible for this mistake? Deyir, səncə bu səhifə görə kim məsuliyyət daşımalıdır? Təbii ki, D variantını götürəcəm. Tərcümə mənə deyir. Is that noise coming from? Deyir ki, o səs haradan gəlir? Where is that noise coming from? Yəni, yadımda saxlayıram ki, bir dənə burada how much-ı silə bilirəm də, digərlərindən sonra köməkçi fe'l gəlir. İndi get tərcüməyə və tərcümə mənə deyəcək ki, o səs hardan gəlir? Və sola C variantı sənə doğru olacaq.
Books görmüşəm, isim görmüşəm. Mən burada dərhal silməliyəm how much. Muchdan sonra sayılmayan tək gələcək o səbəbdən. When'dən sonra isim gəlməz sildim. Who'dan sonra ikinci isim gəlməz sildim. Why'dan sonra isim gəlməz sildim. Çünki köməkçi feil və əsas feil və ya köməkçi feil. How many books deyərəm, how many isə gəl. Mübtəda ardıcıllığı və mübtədanın cəmdədir. Dərhal özünü göstərəcəkdir. Tamamilə də doğrudur. Keçirəm növbəti mərhələyə. Do you usually have breakfast before or? İndi, təbii ki, mən arxasını gördüm və V-ni götürmək məcburiyyətində qaldım. V-dən sonra köməkçi feil rahatlıqla gələ bilər. Which-dən sonra isim gələcəkdir. Bu tərcümə vermir, who tərcümə vermir və why tərcümə vermir. When do you usually have breakfast? Before or after the shower? Deyir ki, sən adətən nə vaxt breakfast-ı qəbul edirsən? Shower-dan əvvəl, duşdan əvvəl ya duşdan sonra. Nöqtədən sonra isim görmüsən və it looks like mine. Deyir ki, kimin jaketidir? Yəni votu versən, əgər desən ki, votdan da sonra isim gəlir, daha nə oldu? Axı bu sənə tərcümə vermir. B-dən sonra köməkçi feil, who-dan sonra ikinci mübtəda gəlmir, təbii ki, B variantı. Kimin jaketidir deyir. Do you think about the new school? Deyir ki, yeni məktəb qaydaları barədə nə düşünürsən? Təbii ki, nə düşünürsənsə what do you think olacaqdır. Yəni mənə digərləri verməz axı heç nə. Doğrudur mu? Nə olsun ki, köməkçi feil gəlir. Are you going to invite the dinner party? Deyir ki, whom are you going to invite? Deyir ki, sən kimi dəvət eləməyə hazırlaşırsan? Whose isim gələcəkdir, köməkçi feillər gələr, tərcümə verməz. Çünki sən kimi dəvət eləyəcəksən? Deyir ki, party. Does she usually arrive at work? Və keçirəm, silmək istəyirəm. Birinci who'u silirəm, getməliyəm tərcüməyə. Çünki hamısından sonra mümkündür. Bir də who'dan sonra mübtəda funksiyasında gələ bilməz ki, burada da bəli, gələ bilməz. İndi gedirəm tərcüməyə, deyir ki, o adətən işə nə vaxt çatır? When does she usually arrive at work? Du variantı tərcümə verəcəkdir. Color gəlibdir, yəni bu sənin ismindir. V-ni siz köməkçi feil, halını siz köməkçi feil, vay siz köməkçi feil. Bundan sonra ikinci isim gəlmir, şu variantını dərhal doğru variant olaraq götürəcəksən əlbəttə ki. Do you go to the gym? Deyir ki, gedirsən gymə. How often verərəm də? Hansı tezliklə gedirsən? Hamıdan sonra isim sil. Bu sənə tərcümə vermir. Who'dan sonra isim sil və who do you go to the gym with olardı ki, tamamlı funksiyasına keçsin ki, D variantı doğru olsun. Olmadı. Y variantı təbii ki, doğru olacaqdır. Did she react when you told her the news? Deyir ki, sən ona xəbəri deyəndə necə reaksiya verdi? Bu beyində tərcümə gedərsə dərhal özünü tapacaq zaten. Heç vaxt itirməyə gərək yoxdur. Amma yəni o beyində o tərcümə getməlidir. Whose ismi sil və yaxud da ki, digərlər üçün get tərcüməyə. O beynin tərcüməsi çox vacib bir məqamdır həqiqətən. Do you feel after exercising? Bunu izah eləmişdim dünən uşaqlara. Gəlin sileyim. Bir də izah eləyim. Other results of the survey stored. İndi deyir ki, sorğunun nəticələri harada yerləşdirir? Təbii ki, where olacaq da. Whom tərcümə vermir, who'dan sonra isim, who tərcümə vermir, what tərcümə vermir. Do you feel after exercising? Deyir ki, egzersizdən sonra necə hiss edirsən? Təbii ki, how olacaqdır. İsim gəlibdir, təbii ki, whose olacaqdır. Didn't you come? Deyir, niyə görə gəlmədin? Why didn't you come? Yəni, get tərcümə et, tərcümə sənin burada xilaskarındır, həqiqətən. Why didn't you attend? Niyə iştirak eləmədin? Deyir, xəstə idim çünki. Is that woman standing next? Deyir ki, orada dayanan qadın kimdir? Who is that woman əlbəttə olacaqdır. Tutalım ki, əgər tərcüməyə gəlsin. Baxlar dedim ki, of-u yalnızca wish gələ bilər. Which of these tasks olacaq əlbəttə ki. Deyir, why are you upset? Niyə görə məyussan? Bax, tərcümə ilə görün, izahla nə qədər vaxt gedir, tərcümə ilə nə var? Tərcümə ilə bu sənin üçün uçar sadəcə. Are you upset dedik, was the conference held və deyir ki, harada keçirildi bu konferans? Çünki nəticədə deyir ki, və yaxud da ki, qrup sözü görmüşəm də, which qrup olar, bir də ki, whose qrup olar əlbəttə ki, isim gəlməsi baxımından da. Did görmüşəm. How did you, yox, when did you reach the airport deyir ki, nə vaxt getdin aeroporta çatdı və bir də ki, what time. Yadımıza saxlayaq ki, when-lə what time eyni xarakteristikaya məxsusdurlar. Necə when-dən sonra have has müstəqil partisiputu gələ bilməz, eləcə də what time də həmin funksiyadadır və ikisi də eyni şəkildə tərcümə olunur. Aralarında demək olar ki, heç bir fərq yoxdur. What time biraz dəqiq tarixə qaçır və salam. Is your little son's favorite? Deyir ki, little son'un sevimli rəngi nədir? Əlbəttə ki, what olacaqdır. Bir də ki, where is your, which is your little son's color? Bir də which olacaqdır.
Çünki who is your little son's favorite color ola bilməz əlbəttə ki, nə ilə verə bilmərəm. Where is your little son's favorite color? Yaxşı, burada bir məqama da gedək. Deyir ki, what is your little son's color? Biri götürdüm və where is your little son's color? 1 ilə 4-ü götürmək məcburiyyətindəyim. Düzdür, biz speakingdə which istifadə edə bilirik, amma qramar baxımından doğru olmayacaqdır. Where is your little son's favorite color? Deyir ki, sevimli oğlumun rəngi, oğlumun sevimli rəngi haradadır və hansıdır? Yaxşı mı? Burada 1 ilə 4 doğru varianta gedəcəkdir. Silindi bu buradan. Və gedirəm növbəti testə. Deyir ki, who informed you about it? Deyir ki, bu barədə sənə kim xəbər verdi? Who mübtədə funksiyasında da özündən sonra təbii ki, əsas feil gələcəkdir və doğru olaraq götürdüm. Whom did you inform? Burada isə deyir ki, sən kimə informasiya verdin? Whomdan da sonra köməkçi feil gələcəkdə ardıcıllıq yerində də götürdüm. Whomdan sonra köməkçi feil sildim. Who da mübtədədə did gələ bilməz. Və yaxud da ki, gedirəm növbətiyə. When did the Republic of Azerbaijan join the UN? Yadımda saxlayıram ki, when təbii ki, özündən sonra köməkçi feil istəyəcəkdir, götürdüm. Bir də ki, why did the Republic of Azerbaijan join? Niyə görə deyir qoşuldu və nə vaxt qoşuldu? Təbii ki, 1 ilə 4-ü burada doğru variant olaraq biz götürəcəyik. Davam edirəm növbəti mərhələyə. Düşünürəm ki, bu sual əvəzlikləri ilə yəni hər şey aydındır. Keçmək istəyirəm növbəti mərhələyə. Çünki burada çətin bir şey yoxdur. Əsas o məqamları bilməkdir. Və indi keçirəm ən asan versiyaya və düşən materialdır. Keçən il 1-ci zonu üçün disjunctive question düşmüşdü. Tag question biz buna deyirik eyni zamanda da. Bu mənim testim 2 hissədən ibarətdir. Birinci hissəm təsdiqdədirsə, ikinci hissəm keçək inkara. İnkardasa təsdiqə gedəcəkdir və bunu heç bir təqdirdə qısa inkar, qısa təsdiqlərlə qarışdırmamalı, xahiş edirəm. Çünki orada sən neither, either, so görməlisən. Amma burada elə bir şey yoxdur, bu sual cümləsidir. Təsdiqsə inkara keçək, inkarsa təsdiqə keçəkdir. Hansı zamansa o zamana tətbiq etməlisən, zamanın burada göstəricisi isdir zaten. Christmas is celebrated, isn't it olacaqdır əlbəttə. Your uncle arrived, didn't he olacaqdır. Arrived çünki keçmiş zamanı göstərir və təbii ki, diddən verəcəksən. The wind blew təbii ki, keçmişdir, didn't it olacaqdır, dərhal götürəcəksən. Və yaxud da ki, are never görmüşəm, inkardır və are-da təbii ki, are will götürəcək. He little never drinks. Does he olacaqdır. Çünki drinks görmüşəmsə does'dan istifadə eləməliyik. Never inkardır. Does he olacaq. A variantı doğruya gedəcəkdir. Və yaxud da ki, we have got. Have got-un sual inkarı özü ilə verilir. Və baxıram ki, nə olmalıdır? Haven't we the variantına gedəcəkdir. You have got. Have got-un sual inkarı özü ilə verilir. Haven't you gedəcəkdir inkara. David and Jane work. İndiki zamanda təbii ki, do-dan istifadə edərik. Don't they? A variantıdır. Jack's parents like. İndiki zamanda təbii ki, don't they variantına gedəcəkdir. Children enjoy cartoons. Don't they indiki zamandır. Do, ona görə də don't they təsdiq edin, inkara getdi. They want somebody to help. İndiki zamanda do-dan istifadə edəcəyim və təbii ki don't they təsdiq edin, inkara getdi. They wanted were. Were görmüsənsə təbii ki geri qayıtışı. Were-nə verəcəksən? Weren't they. The students are neither. Neither bax inkardır və are veribdir. Are-zəyə verəcəksən A variantı. The soldiers return keçmiş zamandır və təbii ki olacaqdır didn't they. Və yaxud da ki donated keçmiş zamanda did veribdir və təbii ki didn't she olacaqdır. Və yaxud da ki celebration begins veribdir. İndiki zamanda does, ona görə doesn't it olacaqdır. Və yaxud da ki sounded keçmiş zamanda təbii ki did olacaqdır, didn't it. Prepared keçmiş zamanda did, təbii ki didn't say olacaqdır. Often share indiki zamanda do, təbii ki don't say olacaqdır. Və yaxud da ki cares indiki zamanda do does olacaqdır, doesn't it təsdiq edir. Felt confident
Keçmiş zamanda did, ona göre olacaqdı. Didn't ki doğru variantım A variantı. They have organized. Bax, bu have'in qısa versionudur. Ona görə də have has üstəgəl participle to'nun da sualı inkarı təbii ki özü ilə veriləcəkdir. Haven't said doğru variant deyə gedəcəkdir. The new law protects indiki zamanda təbii ki doesn't istifadə edəcəksən. Doesn't it Y variantı doğrudur. Refuse found keçmiş zamanda did'e gedəcəksən. Didn't they olacaqdır. Və yaxud da ki she always speaks indiki zamanda doesn't she variantına gedəcəkdir. Çünki bu does'dır və təsdiq idi. Və yaxud da ki kimi planted trees keçmiş zamanda did'e gedəcəksən və didn't say variantıdır. Has improved indiki bitmiş zamanda sualı inkarı have, has üstəgəl participle ilə düzəldiyi üçün, have has sualda keçdiyi üçün əvvələ olacaqdır. Hasn't ki B variantı. Yəni bundan asan nə var ki və yaxud da ki you can görmüsənsə təbii ki geri qayıdışı can-lə verəcəksən. Can't you deyəcəksən. Should görmüsənsə should-la verəcəksən. Shouldn't və yaxud da ki demonstrated gördün, id gördün, did gördün, yəni ki didn't deyə olacaqdır. Və yaxud da ki isn't gördünsə geri qayıdışı is ilə verəcəksən. Is she B variantıdır. İnkarsa təsdiq, təsdiqsə inkara gedəcəksən. Isn't verib də reported gördün, did'e gedəcəksən əlbəttə ki didn't ki. Və yaxud da ki must görmüsənsə must'a gedəcəksən. Mustn't deyil. Və yaxud da ki should görmüsənsə gedəcəksən should-la geri qayıdacaqsan. Can improve görmüsənsə can say verəcəksən. Support indiki zamanda do does-la ged əlbəttə ki və don't say olacaqdır. Və yaxud da ki found keçmiş zamanda did'e gedəcəkdir. Təbii ki didn't she. Teenagers protested yenə did'e gedəcəkdir. Didn't they. Yəni çox sadə bir materialdır. Çətin heç bir şey yoxdur burada. Sadəcə biraz diqqət tələb edən bir materialdır. Diqqətli oluruq ki, səhvə yol verməyək. Çünki yenə deyirəm, düşmə ehtimalı çox yüksəkdir. Birinci zona üçün keçən il düşmüşdü, ondan əvvəlki il düşmüşdü. O səbəbdən də yəni buna diqqət yetirək. Gedirəm indi növbəti cümlə olan hissələrə. Görək cümlələrdə bizə nə veribdir. Mənə burada deyir ki, wrong-u tap, yəni yanlışı tap. Deyir ki, isn't the media responsible for shaping public opinion? Deyir ki, media məsul daşımır ki, deyir ki, media is responsible. Sual inkarda da isn't the media responsible. Burada heç bir problem yoxdur. Is media often criticized? Media is often criticized. Bəli, bir variant heç bir problem yoxdur. The media influences. Deyir ki, media təsir edir. Doesn't it? O influences şəxsin təkindədir. Burada da veribdir. Təsdiq, inkar, inkarsa təsdiq. Media plays. Yəni burada do-does-dan sual verməlisən. Əlbəttə ki, sən doğrudurmu? Ona görə olmalıdır. Doesn't. Təbii ki, the variantı burada sənin yanlışında the variantı götür. Yəni sənə burada wrong-u deyir ki, will-lə veribsə want-la geri qayıdacaqsan wanted. Yəni bu doğrudur, sildim. Isn't community noun. Tanınmırmı? Təsdiq sual inkardır. Yəni belə cümlələr rahatlıqla özünü göstərə bilirlər. Community supports indiki zamanda sualı inkarı does-dan olmalıydı. Doesn't it olacaqdı. Yanlış variantım C variantındadır. Yenə wrong istəyir məndən. Isn't poverty often linked? Poverty is often linked. Yəni burada çaşırsansa ver təsdiqə. Təbii ki doğrudur. Poverty is a global problem, isn't it? Isn't veribdir, geri qayıdışını inkarla veribdir, tamamilə doğrudur, sildim. Poverty is a global problem, isn't it? Isn't there? Yox, there ola bilməz. Geri qayıdışı yalnız şəxs əvəzlikləri ilə verə bilərsən. Ona görə dərhal sildin. Yəni burada yanlış variant C variantıdır. Başa düşdükdə bax bu B ilə C arasındakı fərqə. Bax burada isn't it veribdir. Şəxs əvəzliyi olaraq geri qayıdışı. Burada Z veribdir. Z ilə geri qayıdış edə bilməzsən. Yanlış şəxs əvəzlikləri ilə unutma. Deyir ki, isn't addiction something we should talk about? A variantda heç bir problem yoxdur, sildim. Burada yenə wrong-u deyir tab. Və deyir ki, addiction affects mental health. Doesn't it tamamilə doğrudur, sildim. Yəni indiki zamanda geri qayıdışımı doesn't verib və təsdiqləyin ki. Isn't addiction a serious issue among today's teenagers? Heç bir problem yoxdur, tam olaraq doğru cümlədir. Is addiction increasing due to peer pressure or stress? Heç bir problem yoxdur, tamamilə doğru. Addiction is a growing concern in modern society. Deyir ki, inkişaf eləyən artan bir narahatçılıqdır müasir cəmiyyətdə. Aludəçilik demək istəyir və isn't there olmaz. Təbii ki, it olardı. Ona görə də dərhal silirəm, is it olmalıydı. İnşallah başa düşdük. Burada söhbət nədən gedir? Gedirəm növbətiyə. Yadımda saxlayıram ki, bu how long əsasən present perfect istifadə olunur. Have, has, participle to.
How long has the baby been sleeping? A variantı doğrudur. How longdan sonra dərhal köməkçi feil gəlməlidir. Sildin. Diddən sonra ümumiyyətlə sleep gələ bilməz. Dazdan sonra s gələ bilməz. Was the baby sleeping olmalıdır. Dərhal sildim. Amma how long əsasən yadda saxla ki, present perfect ardıcıllığı tələb edir. Why did you give? Why did you give? Bax, bir də deyirəm. Why sual əvəzi üstə gəl. Köməkçi feil üstə gəl mübtəda gəlmədi. Anlısan mübtəda gəlməyibdir. Köməkçi feildən sonra ümumiyyətlə əsas feil gəlməz. Sildim. Why give? Why'dan sonra köməkçi feil sildim. Why'dan sonra köməkçi feil sildim. Why did you give up? D variantı doğrudur. Why did you give? Diddən sonra keçmiş zaman gələ bilməz, dərhal sildim. What inspired you deyir, səni nə ruhlandırdı, götürdün. What burada mübtəda funksiyasında da özündən sonra birbaşa. Əsas feil gəlir, tamamilə doğrudur. Deyir ki, belə bir təhlükəli səyahəti başlamağa sənə nə ruhlandırdı ki, başlasın? To embark başlamaq deməkdir. What inspires? What üçün şəxsin təki olduğuna görə indiki zamanda s qəbul eləməlidir. What inspired did belə bir ifadə nə deməkdir ki, what diddən sonra idi, ümumiyyətlə didlə idi bərabər gələ bilmir. What inspired did yenə həmin tipli bir testdir. Who does broken? Təbii ki, yox. Bu burada mübtədadır. Mübtədadırsa dəfələrlə bayaqdan izah edirəm ki, do does gələ bilməz. Who did broke? Yenə yanlış əlbəttə ki, who broke tamamilə doğrudur. Deyir ki, kim sındırdı? Who mübtəda funksiyasında da özündən sonra əsas feil gəldi, tamamilə doğrudur. Who mübtəda isə köməkçi feili sil. Was broke ifadəsi də təbii ki, heç bir təqdirdə ola bilməz. Was broken olardı da məchul növdə. When did you? Diddən sonra began verib. Begin olmalıdır, sildim. When'dən sonra köməkçi feil sildim. When'dən sonra köməkçi feil gəlməlidir, sildim. Did began yanlışdır. When did you begin? Y variantı tamamilə doğrudur. Köməkçi feil. When üstə gəl köməkçi feil, üstə gəl mübtəda, üstə gəl əsas feil indiki zamanda olmalıdır. Diddən sonra unutmuruq bu məqamı. What made you? A variantı doğrudur. Deyir ki, səni nə vadar elədi ki, müsabiqədə o yeri tərk edəsən. Təbii ki, nə vadar elədi də. What burada mübtəda funksiyasında özündən sonra əsas feil gəldi, tamamilə doğrudur. Diddən sonra made gələ bilməz, dərhal sildim. What gave up you? Təbii ki, bu sən düzgün tərcümə verə bilməz heç bir təqdirdə. Diddən sonra gave gələ bilməz. Diddən sonra what did, yəni burada mübtəda olmalı idi ki, bəlkə nəsə düzüb qoşmaq olardı. Gedirəm növbəti hissəyə. Və bunu uşaqlar üçün də belə bir qısa qeyd yazmışdım. Yəni who what tamamlı funksiyasındadır. Cümlənin sonunda söz önünü gör. Və gedirəm altdan yuxarı qalxıram. Where'dən sonra köməkçi feil dərhası. Where'dən sonra köməkçi feil dərhası. Where did you find? C variantı ardıcıllıq doğrudur. Do you found? Təbii ki, do-dan sonra found gələ bilməz. Where'dən sonra köməkçi feil dərhal silməlisən. When diddən sonra began gələ bilməz, dərhal sil, begin olmalıydı. Did you olardı özdə. When you did təbii ki, ola bilməz, yanlışdı. Did you begin olmalıydı. Ona görə C variantını silirəm. Diddən sonra began gələ bilməz, dərhal sildim. When you began təbii ki, yanlışdır. When'dən sonra dərhal köməkçi feil gəlməlidir. How did the contestant feel? A variantı doğrudur. Bax, how üstə köməkçi feil, üstə mübtəda, üstə əsas feil. Bax, bu ardıcıllıq nə dərəcədə vacibdir? How'dan sonra köməkçi feil sil, how'dan sonra köməkçi feil sil, how'dan sonra köməkçi feil sil və how has the contestant failed olardı, əgər ki, indiki bitmiş zamanın göstəricisi etmək istəsəydik. Gedirəm növbətiyə. Why did you mübtəda gəlməlidir, sildim. Why'dan sonra köməkçi feil sildim. Why did she give? Why'dan sonra diddən sonra give gələ bilməz. Why did she give? D variantı doğrudur. Təbii ki, why'dan sonra köməkçi feil gəlməlidir, dərhal siləcəm. Why did təbii ki, köməkçi feil gəlməlidir, sildim. Why'dan sonra köməkçi feil, why did mübtəda gəlməliydi, sonra getməli köməkçi feil. Why did the coworker take? D variantı doğrudur. Did the coworker diddən sonra turp gələ bilməzdi heç bir təqdirdə. Burada uşaqlar üçün qeydlər aparmışdım dünən axşam. Who, what mübtəda funksiyasında əsas feil gələcəkdir və əsas feili s qəbul edəcək üçün şəxsin təkində. Məsəl üçün deyirəm ki, who speaks? Və əgər köməkçi feil gəlibsə, köməkçi feildən to be, lakin is was olmaq şərti ilə, to have də, lakin has olmaq şərti ilə, to be isə is was olmaq şərti ilə. Bunu da unutmayaq. Mübtəda funksiyasında do, did, does gələ bilmir. Bu qədər sadə bir materialdır, çətin heç nə yoxdur, sadəcə olaraq biraz diqqət tələb edən materialdır və salam. Məsəl üçün, bura baxsaq, verdən sonra köməkçi feil sil də. What time-dən sonra köməkçi feil dərhal sil. What time did Carl return? What time sual əvəzi, üstə gəl köməkçi feil, üstə gəl mübtəda, üstə gəl əsas feil. Və salam, sənin dərdin bu olsun əsasən.
What time did Carol? Diddən sonra idi verib dərhal sildim. What time did return ola bilməz. Köməkçi feildən sonra əsas feil gəlməz. Yaddan çıxartmayaq. Yəni bu məqamda biraz diqqətli olsaq yaxşı olardı. When-dən sonra köməkçi feil sildim. When will they bring? Bu variantı doğrudur. Sual köməkçi feildən sonra əsas feil gəlməz sildim və when-dən sonra köməkçi feil sildim. When-dən sonra köməkçi feil sildim. Burada qeyd aparmışam. When, what time və yaxud da ki whom, where, how, why, how often, how long və bu sual əvəzliklərindən sonra birinci gələcəkdir köməkçi feil, doğrudurmu? Sonra gələcəkdir, yəni köməkçi feil dərkən to be, to do, to have nəzərdə tuturuq. Sonra gələcəkdir mübtədə, sonra gələcəkdir əsas feil və bu ardıcıllıq səni hər zaman yəni izləməlidir bu sual əvəzliklərində. Bax, məhz bu sual əvəzliklərində. Yəni when, what time, whom, where, how, why, how often, how long. Why-dan sonra köməkçi feil sildim. Anxiety təkdədir. Does anxiety cause olmalıydı. Why-dan sonra köməkçi feil sildim. Why does anxiety cause the variant. Doğrudur. Why-dan sonra köməkçi feil sildim. How often köməkçi feil sildim. How often köməkçi feil sildim. How often do you engage C variantı doğrudur. How often sögəl köməkçi feil. Sögəl mübtədə, sögəl əsas feil. Deyir, hansı tezlikdə sizə məşğul olursa. Bax, bu doğrudur. How often do you engage with your coworkers. You olmalıdır, dərhal sildim. How often-dan sonra köməkçi feil gəlməlidir, dərhal sildim. Where will witness you the natural phenomenon called aurora. Where will, buradakı will you witness, yəni burada mübtədə gəlməlidir, sonra witness burada şahidlik etmək mənasında tərcümə olunubdur. Yəni feildir, şahidlik etmək, unutmayaq. Where will you witness olacaqdır. Where will you witness the natural. Bəli, C variantı doğrudur. Where-dən sonra köməkçi feildir. Where will, xeyr, yanlış gedibsiz cümlə tamamilə. Yəni budur. How-dan sonra köməkçi feil gəlməlidir. Sildim. How-dan sonra köməkçi feil gəlməlidir. How can-dən sonra mübtədə gəlməlidir ki, minimize gəlsin. Yəni feil funksiyasındadır. Minimala endirmək deməkdir. How can awareness minimize the distractions? Deyir ki, bilinçlilik distractionsları hansı şəkildə, necə endirə bilər? Distraction, yəni fikrini yayındırma, dağılma, yəni to distract maneçilik törətmək deməkdir. Yəni deyir ki, don't distract my attention. Yəni mənim fikrimi yayındırma. Bax, bu mənadadır. Bir hissəni də görüm nə qədər test veribdir. Sual cümlələrin əsas məğzini başa düşün və sonra testləri eləmək asan gələcəkdir. Mən buna əminliklə sizə deyə bilərəm. Sadəcə olaraq izahlara baxırsan yaxşı-yaxşı və sonra isə gedirsən testləri eləməyə. Testləri eləməyə gedəndə bir zəhmət testlərin hamısını elə. Yəni zaten ipin ucundan tutarkən arxası gələcəkdir. Əsas odur ki, o ucu tutmağı bacarın. Baxın, burada deyir what does brought. Xeyr, ola bilməz əlbəttə ki. Does-dan sonra brought gələ bilərmi? Did-dən sonra keçmiş zaman gələ bilərmi? What has you? You ilə has ola bilərmi? What brought you to this dangerous? Bəli. What burada mübtədə funksiyasında deyir ki, bu təhlükəli lokasiya, məkana səni nə gətirdi? Has brought olardı, ona görə Y variantını sildin. Where did you olmalıdır əlbəttə ki, where-dən sonra köməkçi feil sildin. Did-dən sonra found dərhal sildin. Where-dən sonra köməkçi feil dərhal sildin. Köməkçi feil dərhal sildin. Did you find Y variantıdır. Who has broken olardı, indiki bitmiş zamanda yanlışdır. Did-dən sonra köməkçi feil, did köməkçi feildir. Mübtədə sonra əsas feil gəlməlidir. Who has broken olmalıydı, ona görə sildin. Who has broken olmalıydı, who-ya və ya who broke olmalıdır, who broken ola bilməz, Y variantı doğrudur, who broke. Vəssalam. Yəni zaman olaraq yanlış feil yazıblar əlbəttə ki, D variantını. Did-dən sonra gave gələ bilməz, adın. Has gave ola bilməz, has given olardı adın. Why did olardı birinci why-dan sonra köməkçi feil, why-dan sonra köməkçi feil, why did he give, Y variantı təbii ki, doğrudur. Where-dən sonra köməkçi feil sildin və ya does dazqı ola bilməz əlbəttə ki, mübtədə girməlidir, sildin. Where-dən sonra köməkçi feil dərhal sildin və ya did instruktoru gördü variantı doğrudur və did-dən də sonra when gələ bilməz, dərhal siləcəksən. Yəni, yenə deyirəm, o ucu tutandan sonra hər şey o qədər rahat gedəcək ki, did-dən sonra found gələ bilməz.
Təbii ki, dərhasil. Did they find bu variantı doğrudur. Diddən sonra found gələ bilməz. Diddən sonra yenə o şəkildə və yəni when-dən sonra yenə köməkçi feil və yenə köməkçi. Və sonra köməkçi feil. Və ya did you grow? A variantı doğru deyil. Sən harda böyüyüb başa çatmısan? Diddən sonra quru gələrmi? Do you grown ola bilərmi? Have, has olmalıdır burada əlbəttə ki. Gətirib feilin 3-cü versiyasını veribdir. Did gəlməlidir əlbəttə və-dən sonra və və-dən sonra köməkçi feil gəlməlidir dərhasil. Və-dən sonra köməkçi feil gəlməlidir sildim. When did the expert spoke? Diddən sonra spoke gələrmi? Did the expert speak? Şu variantı doğru. Sual əvəzi üstə gəl, köməkçi və üstə gəl, mübtəda üstə gəl əsas feil. Did speak yenə deyirəm, araya mübtəda gəlməli idi, sildim. Və-dən sonra köməkçi feil gəlməli idi, dərhal sildim. What drew your attention? Deyir ki, sənin diqqətini nə cəlb elədi? A variantını doğru götürəcək. What burada bax nə funksiyasındadır? Yəni mübtəda funksiyasındadır. Doğrudurmu? Ona görə də ondan sonra yəni əsas feil gələcəkdir rahatlıqla. What did your attention draw? Təbii ki, yanlışdır. Did draw nə deməkdir? Belə bir ifadə mümkün deyildir. Did draw diddən sonra yəni ümumiyyətlə köməkçi feildən sonra əsas feil gəlmir və diddən də sonra draw gələ bilməz. What yenə yanlışdır və yenə də yanlış ardıcıllıqdır draw'un olardı. What did the creature? Hanı mənim əsas feilim yoxdur, verməyibdir dərhasil. What did the creature təkdədir və do deyil də az olmalıdır. What did the creature do olmalıdır dərhasildir. What did the creature done ola bilməz əlbəttə ki və what did the creature do Y variantı təbii ki doğru olacaqdır. Və sonra köməkçi feil sil. Did she meet B variantı doğrudur. Bax sual əvəzi üstə gəl köməkçi feil. Mübtəda əsas feil. Did she meet ola bilməz əlbəttə ki və sonra köməkçi feil gəlməlidir və sonra köməkçi feil gəlməlidir ki sənə doğru gəlsin. Yəni çətin bir şey yoxdur, yenə deyirəm. Mən gedəcəm 43-ə qədər izaha. 43-dən o tərəfə özün get bir zəhmət. Baxım neçəyə qədərdir. Bu sənə gedir, davam edir, dadım. Bax görək, açıq suallar da daxil gedir, davam edəcəkdir 146-ya qədər. Hələ ki 146-ya qədər. Ondan sonra biraz fərqli şəkildə izah gedir. Yəni fərqli şəkildə dərkən ardıcıllıq yenə yerindədir. Sadəcə orada indiyə qədər öyrəndiklərimi yenə orada yenidən tətbiq eləmək məcburiyyətindəsən. Aha, gedirəm indi növbətiyə. What did the villager? Diddən sonra find gələrmi dərhasil? What did the diddən sonra found gələrmi dərhasil? Did found heç bir təqdir araya mübtəda girməlidir. Found da gələ bilməz. What'dan sonra köməkçi feil. What did the villager find? Y variantı doğru olacaqdır. When did she? Diddən sonra lost dərhasil. When'dən sonra köməkçi feil dərhasil. When'dən sonra köməkçi feil dərhasil. Did she lose? Variantı doğrudur. When'dən sonra köməkçi feil dərhasil. Where did they? Diddən sonra through verib keçmiş zamansil. Did they throw? Bu variantı doğrudur. Və-dən sonra köməkçi feil sil. Və ya do they through? Do-dan sonra through verib əlbəttə dərhasil. Və-dən sonra köməkçi feil dərhasil. Diddən sonra brought verib dərhasil. Who brought the swim fins? Bu variantı təbii ki doğrudur. Deyir kim gətirdi. Keçmiş zamanda da tam doğru. Who brings olardı, ona görə sildin. Who was brought ola bilməz. Who was the swim fins brought olmalıydı ki doğru olsun. Məşhur növün sual əvəzliyə, sual cümləsi ardıcıllığında və who does bring təbii ki mübtəda funksiyasında da does dərhasil. What köməkçi feil gəlməlidir. Sil. Was the principal yanlış dərhasil. What did the principal thought? Diddən sonra thought gələ bilməz əlbəttə ki. What did the principal think? Deyir ki, direktor bu performans haqqında nə düşündü? Yəni nəyi düşündü? D variantı doğru olacaqdır. What'dan sonra burada köməkçi feil dərhal gələcəkdir. Sil. How did they meet the refugee? Deyir onlar qaçınları necə qarşıladılar? A variantı doğrudur. How did they met? Diddən sonra met gələ bilərmi? How'dan sonra köməkçi feil sil. Do-dan sonra götürüb met verib dərhasil meet olmalıdır. And how köməkçi feil dərhal sil. Where did the boy fall asleep? Bu variantı doğrudur. Did the boy diddən sonra feil verib dərhasil. Where'dən sonra köməkçi feil gəlməlidir dərhasil və where does boy təkdədir. Does olmalıdır dərhasil və ya təbii ki köməkçi feil gəlməlidir. Sil. What did she write in her blog post? A variantı doğrudur. Bax, sual əvəzi üstə gəl köməkçi feil, mübtəda əsas feil. Diddən sonra wrote gələ bilməz. What'dan sonra köməkçi feil dərhal gəlməli idi və what təbii ki dərhasildir. What does she olar da dərhal
sildim. Who is making olardı. Bax burada who is making olardı, sildim. Who diddən sonra made gəlməz, dərhal sildim. Who do make nə deməkdir ki, dərhal sildim. Köməkçi feildən sonra əsas feil gəlməz. Who makes olardı. Üçün şəxsin təkində olması üçün. Amma verməyibdi. Amma who made doğrudur. Kim etdi? Yəni who mübtəda funksiyasında özündən sonra əsas feil gəlir. Amma indiki zamandadırsa S-ni də qəbul edər ha. V-dən sonra köməkçi feil sildim. V-dən sonra köməkçi feil sildim. V did the students diddən sonra to'ku necə verib ki? V did the students taking ing nə demək ki burada? V did the students take notes ki variantı təbii ki doğru olacaqdır. What did she share A variantı doğru olacaqdır. What'dan sonra mübtəda dərhal sil. What did she diddən sonra idi dərhal sil. She does olmalıdır, dərhal sil. What does she does'dan sonra idi gələrmi? Dərhal sil. Who do these books belong to? A variantı doğrudur. Bax burada deyir ki, kimə məxsusdur, kimə? Yəni bu tamamlıq funksiyasındadır. Ona görə də A variantı götürürsən. Who'dan sonra burada köməkçi feil gəlməlidir. To whom do olmalıydı, to whom do olmalıydı və who do belong nə deməkdir ki, köməkçi feildən sonra əsas feil gəlməz, dərhal sil. Who'dan sonra burada mübtəda gələ bilməz heç bir təqdirdə dərhal sildim. Who does that cottage belong to? B variantını götürdüm. Deyir, kimə məxsusdur həmin cottage? Buradakı cümlənin sonunda sözünü sən deyir ki, gedib tamamlığa, tamamlıq zamanı da who'dan sonra does gələcəkdir əlbəttə ki, rahatlıqla. Yəni do does gələ bilər. To whomdan sonra köməkçi feil gəlməlidir, köməkçi feil gəlməlidir. Whomdan sonra who does belong ola bilməz, araya mübtəda girməlidir. What jobdan sonra, bax bu hansı funksiyasındadır da? What, üstə gəl mübtəda, üstə gəl köməkçi feilim yoxdur, sildim. What job are you looking for? B variantı doğru, nə tipli bir iş axtarırsan. Köməkçi feil gəlməlidir, sildim. Are looking yox, are you looking for olmalıdır, sildim. Və you look, nə, köməkçi feil gəlməyibdir. Have you ever taken part? Have you bura girməliydi. Have you ever? Ardıcılıq yanlışdır. Do-dan sonra ing heç vaxt gəlməz, dərhal sil. How do your parents go to work? C variantı doğrudur. How, üstəgəl köməkçi feil, üstəgəl mübtəda, üstəgəl əsas feil. Does she, does'dan sonra S necə gəlib, dərhal sil. Does your parents cəmdə necə does verə bilərsən? Əlbəttə ki, cəmdəsə do-dan istifadə edəcəksən. What does unlike olmalıdır. Çünki nəyi xoşdur? Tamamlıqdır və burada mütləq köməkçi feil gəlməlidir. What does'dan sonra S verib, dərhal sil. What does like collecting tamamilə doğrudur. Buradakı like-la collecting-i qarışdırma. Əsas feilin sənin like-dır. When köməkçi feil sil və ya does collects, does'dan sonra S veribdir. Bu nə deməkdir? Necə başa düşün? Başa düşdükmü? Yəni düşünürəm ki, çətin bir məqam yoxdur. Yenə deyirəm, çətin məqam yoxdur həqiqətən də. Sadəcə olaraq biraz diqqət tələb edən məqam var və salam. Başqa heç bir məqam yoxdur. Yaxşı, mən düşünürəm ki, bu hissə nədəndir mən izah verim. Çünki bu hissədə vacib hissədir. How much, how many mən burada gördüm. Since və how long burada gördüm. Ona görə bu hissədən də izah verim. Aha, yaxşı, bu hissədən də izah verim. What are you responsible olardı. Ona görə yanlış dərhal sildim. Why-dan sonra köməkçi feil dərhal sildim. What yenə are you olmadı, dərhal sildim. Why are you responsible in this office? What are you responsible for in this office? Y variantı sənə düzgün tərcümə verəcəkdir. Deyir ki, sən bu ofisdə nə üçün məsuliyyət daşıyırsan? Nələr üçün yəni məsuliyyət daşıyırsan? Why are you responsible? Why are you olmalıydı. Ona görə dərhal sil. Whom explained yox, who explained olmalıdır. Whomdan sonra köməkçi feil olmalıdır. Who did the policeman explain the rule to? B variantı doğrudur. Kimə izah elədi? Bax, who, üstəgəl köməkçi feil, üstəgəl mübtəda, üstəgəl əsası cümlənin də sonunda sözünü görmüsən. Sənə deyir ki, tamamlıqdır. Who'dan sonra do did das verə bilirsən. Did the policeman, diddən sonra idini dərhal sil. Whomdan sonra köməkçi feildir və to whom did the policeman olmalıydı ki, doğru ardıcıllıq gedə bilsin. Why-dan sonra köməkçi feil sildim. Why-dan sonra köməkçi feil sildim. Why don't you want? C variantı doğrudur. Why-dan sonra köməkçi feil gəlməlidir, dərhal sildim. Why-dan sonra köməkçi feil gəlməlidir, dərhal sildim. Does-dan sonra S düşdü, dərhal sil. Did-dən sonra idi düşdü, dərhal sil. Does-dan sonra Mary gəlməliydi ki, realize getsin. What did olmalıydı, dərhal sildim. What did Mary realize? Y variantı doğru olacaqdı əlbəttə ki. How much? Yadımda saxlayıram ki, bax bu how much nə qədər mənasında özündən sonra mübtəda tələb edəcəkdir. Elə bil ki, how much-ı gördüm və bir də yazaq bunu. How much?
How much nə qədər mənasında özündən sonra isim və bu isim əlbəttə ki, saymayan uncountable olacaqdır. Sonra köməkçi feil, sonra yenə isim, sonra əsas feil olmalıdır. Bir də deyirəm, how much əgər ki, nə qədər funksiyasındasa, yəni how much money do you have? Və yaxud da ki, deyirəm ki, how much how much yogurt did she eat? Vəssalam, bu qədər sadə. Sadəcə olaraq diqqətli olmaq lazımdır. Lakin how much-ın eləcədə neçəyədir mənası da var axı. How much-ın hansı mənası var? Neçəyədir mənası. Bu neçəyədir mənasında how much-dan sonra dərhal köməkçi feil gəlir. Əgər o köməkçi feil to-do-dursa, ardıcıllıq belə getməlidir. How much does this computer cost? Vəssalam. Yəni cümlənin sonunda sən cost görməlisən ki, cümlə tamamlansın. Yox, əgər how much-dan sonra to be-dirsə, cost gəlməz. Heç vaxt. Olacaqdır. How much is this computer? Vəssalam, bitdi. Başa düşdük bu hissəni? Aha. Və bir də deyirəm, bax burada how much neçədir funksiyasında dərhal to-do gələcəkdir. Təkdədirsə does, cəmdədirsə do-dan istifadə edərsən və cümlənin sonunda da costla bitirərsən. How much yenə neçədir mənasında özündən sonra to be gələcəkdir. Təkdədirsə is, cəmdədirsə are-dan istifadə edərik və cost gələ bilməz. Və bunu da unutmayaq, xahiş edirəm. How many buildings köməkçi feil gəlməlidir, dərhal sildim. How many buildings did-dən sonra build gələ bilməz, dərhal sildim. How many buildings did your company build olmaz əlbəttə ki, how many companies did gəlməlidir, dərhal sildim. How many buildings did your company build? Y variantı doğru olacaqdır. Why does olardı sildim. Why ben üçün şəxsin təkindədir, dərhal sildim. Does olmalıdır. Why does Ben has does'dan sonra has gələ bilməz. Dərhal silməlisən. Why-dan sonra why does olmalıdır. Dərhal sildim. Why does Ben have to do? Y variantı tamamilə doğru olacaq. Does we veribdir. Dərhal sildim. What do we have an advantage in this? Olmaz, yanlış cümlə. Yəni cümlə tərcümə olmayacaqdır. What advantages do we have in this project? Bəli, deyir ki, bizim bu projede hansı üstünlüklərimiz var? C variantı olmalıdır. Yaxşımı? Yəni B variantı sənə heç bir təqdirdə düzgün tərcümə verə bilməz. What advantage do we have? Ümumiyyətlə yadımda saxlayıram ki, have, has-in sualı inkarı do-dasla veriləcəkdir. Necə yadımda saxladım? Have, has. Yəni sadəcə have, has əsas feil olarsa, yəni üstə gəl participle to yox, indiki bitmiş zamana getməsin. Have, has əsas feildir. Vardır mənasını ifadə edir. Sualı inkarı və bir də hədidə qeyd edək əlbəttə ki, sualı inkarı bərabərdir. Do, does və did. Bəs bu qədər sadə. How long has the child been awake? Biri götürəcəksən. Bax, how long sual əvəzi, üstəgəl köməkçi və üstəgəl mübtədə və bini də ardıcıllıqda. Yəni, have been, has been sual cümləsindən mütləq ayrılacaqdır. Biz bunu məşğulda demişik və indi də deyirik. Since when-dən sonra mütləq have has gələcəkdir. Dərxal sildim. When-lə since when-i qarışdırmamalı. When-dən sonra have has üstəgəl participle gəlməz. Amma since when-dən sonra məhz have has üstəgəl participle gəlməlidir. Since when has the child been awake? Üçü doğru götürəcəksən əlbəttə ki. How long has the child been olmalıydı? Ayrılmalıydı bindən. Since when has the child been olmalıydı? Ayrılmalıydı birdən 3. Doğru variant olaraq D variantı götürəcəksən. How long has gəlməli dərhal sildim. Since when has the representative been here? Bəli, ikini doğru götürəcəksən. Since when has been araya isim girməlidir, dərhal siləcəksən. How long has the representative been here? Doğru olacaqdır. How long has been araya isim girəcəkdir, dərhal siləcəksən. Whose salary did the manager raise? A variant birinci doğru deyir ki, kimin maaşını qaldırdı? Whose üstəgəl mübtədə, üstəgəl köməkçi feil, üstəgəl tezdən mübtədə əsas feil ardıcılığı özünü göstərəcəkdir. Diddən sonra idi veribdir, dərhal sil. Whose salary köməkçi feil gəlmədi, dərhal sil. Whose manager raised your salary? Deyir ki, kimin meneceri sənin maaşını qaldırdı? Vəssalam, kimin meneceri sənin maaşını? Whose manager raised your salary?
Aha, bu hissələri silim ki, növbəti hissəyə gedə bilim. Whose application did that manager accept? Bəli, birinci doğru olacaqdı. Və whose üstəgəl mübtəda, üstəgəl köməkçi fe'l ardıcıllığıdır. Gedirəm. Which application did-dən sonra id dərhal düşəcəkdir. Whose application did olardı dərhal sildim. Which manager accepted the application? Bəli, doğru olacaqdır. Which manager deyir ki, hansı menecer qəbul elədi. Dərhal götürəcəksə mübtəda funksiyasına gedibdir burada. How many slices of bread did you eat olardı, ona görə sildin. How many slices of bread did olardı, dərhal sildin. How many slices of bread köməkçi fe'l gəlməlidir. Burada dərhal sildin. How many slices of bread do you eat variantı doğrudur. How many slices of bread did you eat ola bilməz. Dərhal sildin. Aha, demək olar ki, bütün məqamları dedim. Sadəcə olaraq geri getməlisən, axıra qədər işləməlisən. Unutma ki, axıra qədər işləməyində fayda vardır. Yarıya qədər kəsmə. Sənə uğurlar arzulayıram. Növbəti mərhələnin də izahını uşaqlarla çəkmişik dünən axşam. Bax, izahlar buradadır və onu da göndərəcəm. Əməli başlı bir xeyli izahları vermişik dünən axşam. Vacib hissələrdən, vacib yerlərdən izahları vermişik. Bu izahlara da baxsa, sizin üçün düşünürəm ki, kifayət olacaq ki, materialı yaxşı-yaxşı mənimsəyə biləsiniz. Sual əvəzlikləri çox vacibdir, unutma bunu. İzah elədiklərimizi izah eləmişik, qalanlarını isə özünüz işləyin. Baxın, işlədikdən sonra yoxlayın, görün, harda nə səhv elədiniz, geri dönüş eləyib yenidən baxa bilərsiniz. Sağ olun, təşəkkür edirəm, hər kəsə uğurlar arzulayıram.